Pirallahı Sənaye Parkının daha bir rezidentinin təməl qoyma mərasimi həyata keçirildi. Gen Pharma Caucasus şirkəti Türkiyə-Azərbaycan birgə müəssisəsi olacaq. Bu şirkətin Azərbaycana gəlməsi və xüsusi olaraq da Pirallahı Sənaye Parkına gəlməsi çox önəmlidir. Çünki bir, əczacılıq sənayesinin inkişafına xüsusi tövbəsini verəcək. İkincisi, tədqiqat və araşdırma sahəsini genişləndirəcək. Eyni zamanda bu şirkət Azərbaycanda əczacılıq, digər əczacılıq şirkətləri, xüsusi olaraq da Tibb Universitetinin əczacılıq fakültəsi ilə çox sıx əməkdaşlıq edəcək. Bu proje öncelikli olarak Azerbaycan'ın sağlığa vacip, hayata vacip ilaçlarının teminini sağlayacak. Aynı zamanda da komşu ülkelere ihracat planlanmaktadır. Bu sadece bir ilaç fabrikası olarak görülmemeli. Aynı zamanda ülkede tıp üniversitesinden, eczacılık fakültelerinden mezun olan insanlar için de hem iş sahası hem onların Ar-Ge çalışmalarını yapabilecekleri bir platform olarak görülmeli. İki fazdan oluşuyor projemiz. Birinci fazını inşallah 2025'in sonuna kadar yetiştirmeyi düşünüyoruz. İkinci fazını da gelişmelere göre 2026'da başlamak istiyoruz.